Işık şoçuk. Bu onların şpresi. Bu da böyle. Aparıcı aktyor Elcan Rəsulov yaşadığı binanın blokundakı vəziyyətdən şikayətçidir. Aktyor binanın baxımsız vəziyyətdə olmasından yaralanan şəxslərin blokda narkotikdən istifadə etdiyini vurğulayıb. Şəhərin mərkəzində binaların blokuna baxın. Bura narkomanlar gəlir. Vəziyyət çox bərbaddır. Necə edək, kimə deyək, heç kimə deyə Elcan vurğulayıb. Gilan Holding'in adının dəyişdirilməsiylə yaradılmış Xəzri Solution MMC ləğv olunduğunu elan edib. Şirkət bununla bağlı ötən gün elan verib. Qeyd edək ki, Gilan Holding'in adı bu ilin iyulunda dəyişdirilərək Xəzri Solution adlandırılıb. Şirkətə Mübariz Əhmədağa oğlu Hüseynov rəhbərliyidir.